Naxçıvan Muxtar Respublikasında müəyyən məsələlərlə əlaqədar öz etirazlarını bildirən insanlarla görüşürük. Bunlardan da biri də Azərbaycanın xalq artisti Həsən Ağasoy. Mən xoş gördük sizi. Hər vaxtınız xeyirli olsun. Və mən bilmək istəyirəm ki, sizin probleminiz nədən ibarətdir? Yaşadıqlarınız, yaşananlar, şikayətiniz və konkret olaraq bunları vurğulamağınızı istədim. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Əvvəla siz xoş gəlmişsiniz Naxçıvanımıza. Həmişə sizi görək burada. Deməli 2021-ci ilin iyun ayında mən WhatsApp-da belə bir status paylaşmışdım. Yeyin üçün imarətlər tikdirin. Cəmaat da bir tikə çörək qazanmaq üçün əzab çəksin. İnşallah yedinizi qusarsın. Bu WhatsApp statusundan sonra məni Mədəniyyət Naziri çağırdı və dedi ki, sən işdən öz ərizələrin əsasında çıxmalısan. Yəni belə başa düşdüm ki, burdan Ali Məclisdən göstəriş verilib və mən də əvvəl etiraz elədim, dedim mən çıxmayacağım. Niyə çıxmalıyım, nə səbəbə görə çıxmalıyım? Neçənci ildə idi bu? 2021-ci ildə, iyun ayında. Ona görə də o da dedi ki, nazir də mənə dedi ki, sən əgər çıxmasan, xüsusi maddə ilə səni çıxaracaq. Və mən gəldim evə, fikirləşdim. Qohum əqraba dedi, bunlar sənə ziyan verərlər, bizə ziyan verərlər. Ona görə Respublikan rəhbəri səni çox istəyir, xətir və hürmətini saxlayır. Yəqin ki, qaytarar bir iki aya və zədə belə də. Yəni, yazsan yaxşıdır, bizə ziyan dəyməsin. Mən də onların o sözün əsas tutaraq yazdım və dedilər, yaz ki, səhhətinlə bağlı işdən azad olun. O ərzəni mən yazdım və 2021-ci il iyunundan deməli, mən işsiz qaldım. Bu azmış kimi bir 3-4 da keçəndən sonra onu deyim ki, hələ bu arada mən telegrama vurdum. Muxtar Respublikan rəhbərinə vasitə alıb, mən zəh vurdum o vaxt ki və heç bir cavab almadım. Amma mənə dedilər ki, məşğulluq idarəsində get, buradan bir nəfər mənə dedi, bu məktublar şöbəsində. Mən də oraya getdim, oradan da mənə qısa dedilər ki, burada elə bir sizə aid bilən bir şey yoxdur. Sizin yeriniz teatrda, ayəsən mənim, siz xalq artistisiniz, sizin burada nə işiniz var? Bizdə ancaq süpürcəsi yeri olar. Belə dedilər, mən çıxdım, gəldim. Sonra mənə televiziyada blokladılar, Naxçıvan televiziyasında. Deyək ki, orada bizim tamaşalarımız var da. O tamaşaları qoymadılar. Orada mənim səslərim var, şeir oxumuşam, sənəd hamısının belə də qarşısını aldılar. Bir sizə görə bütün tamaşanı dayandırdılar, verilmək. Bəli, bəli. Mən oynadığım tamaşanı da, oynadığımı verildilər. Yəni, bunun da tapşırığını Azər Zeynalov vermişdi onları. Çünki bizim kuratorumuz oydu. Azər mənim indi vəzifəni icra eləyir. Hələ ki, icra eləyir, bəli. O baxır. Yəni, bu saat mən sizə deyim ki, Naxçıvanda bəlkə də deyərdim ki, xalq üçün ən qorxulu, ən belə deyim də amansız adam Azər Zeynalov özüdür şəxsən. Yəni, tək bunu mən demirəm, bütün Respublika deyir. Bunu eləyəndən sonra, bu məsələ belə olandan sonra, düz mən çox sıxışdım, narahat oldum, dedim mən nə edeyim, nə edəməyim və qərara gəldim ki, mən ictimailəşdirim. Bu məsələni mən Azərbaycan ictimaiyyətinə yaxşı formada, mədəni formada çatdırıb. Müxtəlif televiziyalarda, belə deyim də, mənim məsələmi qaldım. Nəticə necə oldu? Nəticə oldu ki, burada DTX gələndən sonra, yəni Azərbaycan DTX-ı gələndən sonra bura, mən məsələni onlara deyindən sonra, 3-4 gündən sonra mən işə qaytardılar. Haradasa bir aydır ki, mən işdəyəm indi, öz yerimə qayıtmışam. Və əlbəttə ki, burada Azərbaycanın rəhbərliyini DTX eləyir də, belə deyək də. Burada nə məsələ varsa, onlar icra eləyirlər. Ona görə də Naxçıvan cəmaatı hamısı onlara böyük ümid bəsləyir və oraya gedirlər, şikayət onlara gedirlər. Məni qaytardılar qısası. Yəni, belə bir başımıza müsibətlər gətirir. Bu mədəniyyətə olan bir böyük bir zərbə idi əslində. Tək mənə qarşı yox. Bir təsəvv edin ki, mənim bu yaşımda 65 yaşda təzə girmişəm də. 65 yaşına qədər Azərbaycanın 7 dənə mükafatım var mənim. Hamısını sıra ilə almışım. Siz neçə vaxt talibovla görüşünüz oldu bu işsiz qaldığınız ərəfədə? Ümumiyyətlə məni qəbul eləmədi. Saymadı da belə deyim. Ümumiyyətlə nə qədər telegrama vurdum, heç birini saymadı. Mən məcbur oldum ki, bunu ictimailəşdirim. O vaxtda da ictimailəşdirmək bu məsələləri çox çətin bir işidir. Yəni, belə deyim, demək olar ki, kəfən geyib mübarizə apardım. Hər dəqiqə məni, sonra işte məni öldürmək istəyirlər, məni həbs eləmək istəyirlər. Sonra zamanı dəyişdi, DTX gələndən sonra Naxçıvan ümumiyyətlə mühiti dəyişdi və belə bir günə gəlib çıxdıq. Ona görə də mən həmişə demişəm, bizim elə bir məmləkətdə yaşayırıq ki, bu Naxçıvan Muxtar Respublikası ki, indi Muxtar Respublikadır hələ ki, bu Muxtar Respublikanın istər mənəvi sərvəti, istər maddi sərvəti, hamısı bunlar tərəfindən talan olundu, başa düşürsən.
ayıp bir şeydir. Bir devletin halk artistini, Heydər Əliyev imzasıyla verilmiş bir halk artistini, yani məni. Sən götürüb işdən çıxarasan ki, nə var bu sözü deyib WhatsApp-da özü də. Bunun üstündə də adama bu qədər mənəvi, psixoloji məsələ əzab verirlər. Yəni indi keçib üstündən, amma mən hələ psixolojiyam hələ yerində deyil. İnanırsınız mənə nə qədər çətinliklər. Axı mən bunları nə eləmişdim? Bunlar mənim başıma niyə boyunları gətirdilər? Dünən eşitdim ki, rəhbərimiz, Muxtar Respublikanın rəhbəri istefa verib gedibdi. İnanırsınız bütün axşam bayram eləyir. Mən özümə aid demirəm, amma bayram eləyir. Axı, niyə gətirib bu vəziyyətə çıxarırdınız ki, cəmaat sevinsin? Muxtar Respublikanın yarısı burada yoxdur. Hamısı İstanbulda, orada, burada. İndi bunu bütün hamı deyir. Amma o vaxtı demirdilər axı. O vaxt 5-6 nəfər deyirdi.